çərçivəsində həyata keçirilən Avropa İnsan Hüquqları Konvensiyası və Avropa İnsan Hüquqları Məhkəməsinin Prezident Hüququnun Azərbaycanda Tədbiqi adlı Avropa Şurasının və Avropa İttifaqının birgə layihəsi ölkədə Avropa İnsan Hüquqları standartlarının tətbiq edilməsinin gücləndirilməsinə yönəlib. Among the projects implemented by our office in the Republic of Azerbaijan, the project devoted to the application of the European Convention on Human Rights and the case law of the European Court on Human Rights is one of the most important ones, as it touches upon an area in which is of core importance for each of the member states of the Council of Europe. We started to implement this project in January 2015 in close cooperation with the delegation of the European Union in Baku, the European Union being the most important financial contributor to the project. Consequently, our main partners in Azerbaijan are the Academy of Justice of the Ministry of Justice and the Collegium of Advocates of the Republic of Azerbaijan, with whose collaboration we have carried out a series of successful activities. This includes in particular a training of trainers program, special trainings provided on Council of Europe Human Rights Education methodology for legal professionals in the framework of the so-called HELP program, study visits to European Court of Human Rights, translation of numerous Council of Europe manuals, handbooks and brochures into Azerbaijani language and making them available to legal professionals, and last but not least, development of a human rights training curriculum for the Academy of Justice. I am confident that this area will remain a priority in the cooperation between the Republic of Azerbaijan and the Council of Europe the forthcoming years as well. Layihənin əsas vəzifələri Azərbaycan Respublikası Ədliyyə Akademiyasının hüquqşünaslarının tədrisində rolunu və potensialını artırmaq və hüquqşünasların Avropa İnsan Hüquqları Konvensiyasını səmərəli şəkildə tətbiq etmək bacarıqlarını yüksəltməkdir. Bu məqsədlə 2015-ci ildə həyata keçirilən 16 günlük təlimçilər üçün təlim proqramı nəticəsində Ədliyyə Akademiyasında insan hüquqları üzrə praktiki təlim keçmək üçün 38 təlimçidən ibarət milli təlimçilər qrupu hazırlanmışdı. Avropa İnsan Hüquqları Konvensiyasına qoşulduqdan sonra Azərbaycanda konvensiyanın öyrənilməsi daim diqqət mərkəzində olmuşdur. Avropa Şurasının Azərbaycan üçün fəaliyyət planı konvensiyanın öyrənilməsi üçün geniş imkanlar yaratmışdır. Konvensiyanın öyrənilməsi ilə bağlı rastlaşdırılmış əsas məsələlərdən, çatışmamazlıqlardan biri milli ekspertlərin kifayət qədər olmaması idi. Və biz konvensiyanı tədris edən milli ekspertlərin hazırlanması məsələsinə layihə çərçivəsində önəmli yer vermişik. Hal-hazırda istər hakimlər, istər vəkillər sırasında onlarla təlimçi hazırlanmış və onlar Ədliyyə Akademiyasında tədris olunan ixtisasa buraxılış və ixtisası artırma kursları çərçivəsində konvensiyanı tədris edirlər. Ədliyyə Akademiyası HELP Distant kursunun hazırlanmasında da aktiv iştirak etmişdir. Hazırda Avropa Konvensiyasının 5-ci maddəsinə aid HELP Distant kursu Azərbaycan və İngilis dillərində hazırlanmış və dinləyicilərin diqqətinə təklif olunmuşdur. Bundan sonra da Avropa İnsan Hüquqları Konvensiyasının öyrənilməsi Ədliyyə Akademiyasında tədris olunan proqramların çox mühüm hissəsi olacaqdır. Qeyd edildiyi kimi, layihə Avropa Şurasının HELP proqramının təşviqinə də mühüm töhfə verib. Avropa Şurasının HELP Distant kursları milli səviyyədə apara biləcək yerli təlimçilərin hazırlanması məqsədi ilə təşkil edilən təlimçilər üçün təlim proqramı nəticəsində 16 təlimçi Avropa Şurasının HELP proqramının milli təlimçisi sertifikatını əldə etdi. 2017-ci ilin oktyabr ayında ilk dəfə vəkillər üçün Azərbaycan dilində 3 aylıq Avropa İnsan Hüquqlarına Konvensiyasına giriş HELP Distant kursuna start verildi. Ölkəmizdə vəkillərinin peşə hazırlığının artırılması, davamlı tədrisi qarşımıza duran əsas vəzifələrdən biridir. Əslində bu vəzifə həm vəkillər vəkili fəaliyyəti haqqında qanundan, həm də ki Ədliyyə Akademiyasının nizamnaməsindən irəli gələn vəzifədir. Ona görə də vəkillər kollegiyasının rəisiyyət heyəti olaraq bu məsələyə çox böyük diqqət ayırırıq. Layihənin özəl xüsusiyyətlərindən biri də odur ki, bu layihə üzrə təlimçilər məhz vəkillər sırasından seçilib və hazırlanıb
Ve bugün Avrupa Konvensiyası üzere 20 nəfər Vəkillər Kollegiyasının üzvü tərifçik ismində fəal şəkildə iştirak edirlər. Eyni zamanda HELP proqramı üzrə 9 nəfər Vəkillər Kollegiyasının üzvü akreditasiya olunmuş tərifçi funksiyasını yerinə yetirirlər. Bu isə təbii ki, Vəkillər Kollegiyası üçün böyük gurur verici bir haldır. Layihə çərçivəsində təşkil edilən 50-dən çox təlim seminarlar nəticəsində 766 vəkil, müxtəlif məhkəmələri təmsil edən 320 hakim və 150-dən çox praktik hüquqşünas və insan hüquqları müdafiəçiləri Avropa İnsan Hüquqları Konvensiyasının müxtəlif müddəaları üzrə bilik və bacarıqlarını artırmışlar. Təlimlər Bakı, Gəncə, Sumqayıt, Quba, Lənkəran, Mingəçevir, Şəki, Şirvan və Naxçıvan şəhərlərinə əhatə etmişdi. Davamlı olaraq təlimlərə cəlb olunmaları milli təlimçilərə konvensiya üzrə biliklərini artırmağa və təlim bacarıqlarını təkmilləşdirməyə imkan verib. Layihənin özəl xüsusiyyətlərindən biri də məhz təlimçilər və iştirakçılar arasında tərcüməçi olmadan ünsiyyətin mövcud olması imkanları olmuşdur. Fikrimcə, bu cür ünsiyyət imkanı tədris olunan materialların daha yaxşı mənimsənilməsində, xüsusilə də problemli məsələlərə dair iştirakçılarla aktiv dialoqun qurulmasında əvəz edilməz rol oynamışdır. Təsadüfü deyil ki, iştirakçılar da layihənin bu xüsusiyyətini həmişə yüksək qiymətləndirmişdir. Məndə olan məlumata görə eyni zamanda iştirakçılar daha sonra Avropa Məhkəməsinin yanaşması ilə bağlı ayrı-ayrı problemli məsələlərə dair daim milli təlimçilərlə aktiv işgüzar münasibətlərini, fikir mübadilələrini davam etdirmişlər. Layihənin uğurlarından biri kimi həmçinin hesab edirəm ki, onun əhatə etdiyi hakim korpusu ilə bağlı dairəni də qeyd etmək olar. Çünki ölkəmizdə fəaliyyətdə olan hakimlərin xeyli hissəsi bu layihənin iştirakçısı olmuş və dolayısıyla da özlərinin konvensiya və məhkəmənin prezident hüququ ilə bağlı biliklərini artırmışlar. Well, I'm very happy with the partnership between Council of Europe and the EU on this particular project. I think it has shown the added value of the two parties. I'm proud that we have focused on the sustainability of the project by creating a pool of trainers. We have 38 trainers that are there to stay. And they have already trained more than 1,000 lawyers, judges and advocates. And I think that is one very practical way of bringing EU and Council of Europe standards closer to Azerbaijan. I also would like to thank the active participation of the Academy of Justice, of the Judicial Legal Council and the Ministry of Justice. Without their strong involvement, such a project would not be possible. Layihənin insan hüquqları sahəsində milli məhkəmələrin qərarlarına və nəticə itibarilə Avropa Məhkəməsinə göndərilən şikayətlərin sayının azalmasına uzunmüddətli təsiri olacağı gözlənilir. Öz növbəsində Avropa Şurası və Avropa İttifaqı buna nail olmaq üçün texniki yardım göstərməklə Azərbaycana dəstək verməyə hazırdır.